Bu gün informasiya-kommunikasiya texnologiyalarının tətbiqi və tədrisi mərkəzində Azərbaycan Standartlaşdırılma İnstitutunun və informasiya-kommunikasiya texnologiyalarının tətbiqi və tədrisi mərkəzinin birgə təşkilatçılığı ilə ISO 27001 informasiya təhlükəsizliyi, təhlükəsizliyi metodları, informasiya təhlükəsizliyinin idarə edilməsi sistemləri və tələblər standartı əsasında beynəlxalq sertifikat təlimi təşkil edildi. Təlim çərçivəsində Türkiyə Respublikasının SNI Eğitim Mərkəzinin rəhbəri Halil Çəlik tərəfindən bir həftə müddətində təlim, həftənin sonunda isə beynəlxalq imtihan keçiriləcək. Bu imtihanı uğurla verən yerli mütəxəssislərə ISO 27001 standartı üzrə baş auditor sertifikatı veriləcək. Məlumatın nə olduğunu, ondan sonra və ya bilginin nə mənaya gəldiyini. Bu bir löv ölkəmizdə kiber təhlükəsizlik üzrə mütəxəssislər sayının artması da gətirib çıxaracaq. Sertifikatlaşdırılmış, beynəlxalq standartları bilən mütəxəssislər sayının artması da gətirib çıxaracaq. Çünki kiber təhlükəsizlik ümumiyyətlə əslində milli təhlükəsizlikdir və biz əgər milli təhlükəsizliyimizi qorumaq istəyiriksə, bizim bilikli beynəlxalq standartlara cavab verən mütəxəssislərimizin sayı çox olmalıdır. Qeyd edək ki, təlim ölkəmizdə ilk dəfə keçirilən beynəlxalq kiber təhlükəsizlik həftəsi çərçivəsində təşkil olundu. Xatırladaq ki, kiber təhlükəsizlik həftəsi mart ayının 15-nədək davam edəcək.